Bilirsiniz, heç hamı həmişə cavan qalmır. Təbii ki, yaşdaşırıq. Yaşdaşdıqca bir fiziki güc. İndi maşallah Əjdər əmi kimi biz o biliklərə malik deyilik ki, soruşacağam görüm necə belə gümrah qalmaq olar. İndi o sirri verəcək, bizə verməyəcək. Hər birimizin Əjdər müəllimə suallarımız var. Suallarımız var, o sirri verəcək, bizə verməyəcək maraqlıdır. Kifayət qədər məlumatdır. Amma o deyir, müəllimlər heç vaxt sirri tam demir də, indi görək. Amma mən üzr istəyirəm Könül xanım, ağrılı məqam ondan ibarət ki, ata yazıq nədir? Ata da deyir ki, mən yaşlaşıram, sabah o haqq dünyasında kim kimdən əvvəl köçəcək bu dünyadan bilmirik. Ola bilər ki, ata uşaqdan əksər hallarda belə olur, daha əvvəl köçər. Bu uşağı kimin ümidinə qoyacam? Bir də başqa. Bunlar da dərddir. Bir ata üçün həqiqətən, xüsusilə qız ata üçün dərddir. Bəli. Keçid alırıq Əjdər müəllimə. Əjdər müəllim, mənim əziz atam, mənim üçün əziz olan bir insan. Sizi çox istəyirik. Qoy sizin nömrəni söyləyim.